Hər vaxtınız xeyirli olsun, dəyərli dostlar. Mən Şəhriyar Nadir yenidən sizin qarşınızdayam. Dəyərli dostlar, uzun fasilədən sonra belə bir qərara gəldim ki, ITV 1 kanalının bəzi xoşagəlimli videolarını birlikdə izləyək. Mən təbii ki, bu videoları öz videomda şərh eləyəcəm. Siz isə videonun altında şərh yazaraq müzakirə eləyəcəksiniz. Əmin olun ki, bütün şərhləri oxuyuram. Təhqirsiz, filansız, ürəyiniz nə istəyirsə yaza bilərsiniz. Nə isə uzatmayım, dəyərli dostlar, keçirik videolarımıza. Əziz və dəyərli televiziya tamaşaçıları, bu günləri biz qədim Bakımızda olan Ramanı kəndindəyik. Bakının kəndlərində görək. Regionların inkişafı nə dərəcədədir və regionlarda hansı abadlıq quruculuq işləri gedir? Bariz nümunə oldu ki, rayonun girişində də girəndə bir çox şəxslərdən müsahibə aldıq və hər kəsə bildirdilər ki, region inkişaf edir. Ç hərfləri, Q hərfi, Çi hərfləri adamı necə beyninə işləyir? Hər kəs də öz əhali yaşayışından məmnundurlar və bizə maraqlı bir sahə oldu ki, neçə vaxt mən sosial mediada da araşdırma vermişdim ki, Bakı kəndlərində musiqi dərslərinə necə qayğı göstərilir. Çünki son zamanlar Azərbaycan rəqslərini bir dünyaya tanıdırıq. Azərbaycan rəqsinin, Azərbaycan mahnılarını dünyaya tanıdırıq ki, bu da bizim zənginliyimizdir, bu da bizim bariz gün nümunəmizdir. Qədim Bakının kəndlərindən olan Ramanı kəndi... Nə danışdığımı bilmir, bariz nümunəmizdir, zənginliyimizdir. Görək rəqslər. Bilin Clinton. Övladlarının rəqsə göndərən valideynlər varmı? Qız uşaqlar rəqsə gedirmi? Və bunlar... Valla o qədər problem var. Mövzuya bax. Ramanı kəndində rəqs dərsləri necə gedir? Elə bil ki, Sovet dövründə pambıq yığımından zaddan xəbər hazırlayırlar. Yadınıza gəlir. Nə bilim, Salyanda filan nə qədər, neçə ton pambıq yığıldı, filan nə oldu? Azərbaycanı götürməyən hər kəsə tanıtdıqca, balacadan böyüyə hər bir Azərbaycan vətəndaşı Azərbaycanı sevir. Ona görə sevir ki, biz Azərbaycanlıyıq. Burada ümumi lider Heydər Əliyevin bir sözü mənim yadıma düşdü. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr etmirəm ki, mən Azərbaycanlıyam. Həqiqətən də mən bu fidanları görəm... Sən əvvəlcə gəl danışığı öyrən. Fəxr sözünü deyə bilmir, mənim üçün müxbir işləyir. Məkanda, Eynurvanda, ITV 1 kanalda xoş görürsüzləri, hörmətli izləyicilərimiz. Gələcəyə addım verilişinin teleaparıcınız, mən olacağım Tural Turalı sözlərlə daima gündəmdə qalan, hətta gözəl səsi olan Eşkin Dərya bizimlədir. Eşkin Dərya sizlə öz növbənizdə xoşuları çoxdur. Hər dəfə nəsə bir söz deyərsə Eşkin qalma-qala çevrilir. Bir çox qalmamızla necə deyərlər, yəni ara-araya gəlir də, belə desəm. Çox sağ ol, Tural, var ol, minnətdaram məni dəvət etdiyin üçün və qonaqlarımızı salamlayıram, sonra izləyiciləri salamlayıram və səni təbrik edirəm. Verilişin axımından sonra axarıncı olar. İzləyicilər, məni qaçırmayın, unutmayın, izləyin məni. Gələn həftədən mən də burada olacağım. İnşallah, Eşkin. Gələn həftədən o da ITV-də yəqin ki, aparıcı işləyəcək. Sağ ol, Tural, var ol. Keçid alaq Eşkinə. Eşkin Dərya, bir çox sosial... Də daima qalma-qala çevrilirsən. Nəyə görə məhz sən qalma-qala çevrilirsən? O yoxsa atmacalarınla? Yox, xeyr, Tural. Bilirsən necədir? Mən insanlar deyirlər ki, sən daha diqqət mərkəzində olduğun üçün tez qınaq obyektivinə çevrilirəm mən. Başqa fenomenlərdən, başqa insanlardan, bu show biznesdə olanlardan daha fərqliyəm. Wow, deməli bu da show biznesdə, həm də fenomen imiş. Görək, başqa nə başqa? Deyirlər görkəminlə mi, stilinlə mi bir bağlı olaraq, sən o dəqiqə gözə çarpırsan. Nəsə mən gözə çarpıram, qınaq obyektivinə tez çevirirəm. Qınaq obyektivinə çevirirsən, amma irəliyən dəqiqələrdə bir çox gözəl suallarım olacaq sənə, ona suallarda açıqlama verəcəksən. Eşkin, keçin alaq. Elə bir önəmli bir insan kimi təqdim eləyir ki, açıqlamalar olacaq filan, bəs məkan, valla adam maraq qalır, görəsən kimdir bu? Yəni adamın maraq cəlb edirlər. Zarafat eləminə maraq səhməyəcək. Əziz və dəyərli tamaşaçılarımız, gələcək addım verişlə siz də öz istedadınızı Azərbaycana, bütün dünyaya çatdırmaq istəyirsinizsə onda biz... Azərbaycana və bütün dünyaya istedadı çatdırmaq. ITV 1 kanalında özü bu verilişdə gələcəyə addım. Allah, sən özün kömək ol. Bizə müraciət edin. Əlaqə telefonları 055-727-23. Sizi biz tanıyaq, sizi dünyaya tanıdaq, tezliklə gələcəyə. Dünyaya tanıtmayan söyəcəm ha. Dünyaya tanıtmaq, dünyaya.
addım verilişdə mən Tural Turalının təqdimatı tezliklə izləməyi unutmayın. Gələcək bu qaraşı belə üzbəyüz görsəm, nə qoyaram sifətinə? Elə də utanmaz-utanmaz deyir ki, dünyaya tanına. Gedən yol gələcək addım tel layihəsindən gedər. Bir ara Instagram, sosial şəbəkələrimizdə necə deyilə qalmaqala düşdün. O qalmaqala səbəb olan nə idi? Qalmaqalın o qədər insanlar olur ki, insanlar özünü, insanlıq necə deyimi, özündən çıxardır da. Qalmaqal hər yerdə olur indi. Show business qalmaqalsız olmur. Eşqin Dərya qalmaqalla gündəmə gəlmək istəyir, yoxsa öz səsi ilə, öz necə deyim, görünüşü ilə, öz necə deyim, səhv etmirəmsə Eşqin Dərya... Eşqin Dəryanın səsi də varmış, deməli müğənniymiş. Parodiya da edirsiniz. Bəli, edirəm, amma mən elə görünüşümlə gündəmə gəlmişəm. Siz görünüşün. Mən yeganə Azərbaycanda bəlkə də fenomenəm ki, mənim heç bir reklamım falanım olmadan, heç kimə bir necə deyimi, ki, deyim ki, məni reklam et, məni paylaş, onları etmədən mən gündəmə gəlmişəm. İki ildir də gündəmdən bir gün düşmədim. Gündəmdən düşmədim. İnşallah, mən necə deyirlər, gündəmdə qalasam. Eşqin Dərya mahnı oxuyur. Şok, şok, şok. Allahın dostum, bu qədər olmaz da. Eniştəyinə nə bilim başına alma düşən Eniştəyin filan, nə bilim bunları qoyduq bir kənara. Qənirə xanım Şəmməd qızını da qoyduq bir kənara. Bu lap ağ oldu. Yəni bu artıq belə deyək, mırtdaşmaq oldu. Yəni sevgi coşan dənizdə dəryası yoxdur məncə, səbəbsiz qısqanclığım. Təsəvvür elə, mahnının sözləri. Bizim qovuşmağımızın çarəsi ölümdürsə, gəl öləy ay sevgilim. Bir dənə rəqsə baxın. Ölmək nədir, bu nədir? Gəl ölə yay sevgilim, bizim qovuşmağımızın... Valla, bəlkə yumoristik veriliş çəkirlər. Biz bilmirik, biz ciddi qəbul edib gülürük. Özə burcutmalara baxın bir dənə, burcutmalar nəyi var gedir ha? Çox sağ ol Eşqin, çarəsi ölməkdirsə, bizim bu sevgimizin çarəsi ölməkdirsə. Eşqin, bu mahnı da özün, özün dedin yazmamışsan. Mikrofonu zəhmət olmasın. Yox, təşəkkür Tural, bu mahnı mənim üçün yazılıb, özüm yazmam. Bu mahnını sənin üçün yazanın gözlərini çıxartmaq lazımdır. Nəysə, dəyərli dostlar, bilirəm sizi əsəbləşdirdim, siz bu videoları gördünüz, əsəbləşdiniz. Buna görə də sizdən çox-çox üzr istəyirəm. Fikirlərinizi şərh bölməsində yaza bilərsiniz, hətta söyə də bilərsiniz. Yo, söyməyin, ya da söyün geçsin, amma açıq söyüş olmasın, xahiş edirəm. Bu dəfə mən sizə icazə verirəm söyməyə. Mən isə daha bu rəzalətə dözə bilmədiyim üçün sizlə vidalaşıram. Özünüzə yaxşı baxın. Sizlər üçün video çəkmək çox xoş idi mənə, həqiqətən. Sizin xoş sözlərinizi şərh bölməsində görmək mənə xoş idi. Amma bu mahnıdan, bu videodan sonra mən artıq dözə bilmirəm. 34 yaşımda istəyirəm canıma...
qəsd eləyim. Buna görə də bağışlayın məni. Videonu xahiş edirəm, bəyənin ki, desinlər ki, son nəfəsində videosunu 10 min insan bəyəndi. Fikirlərinizi yazın, mən bu videodan sonra dözə bilmərəm. Sizi öpürəm, bağrıma basıram, özünüzə yaxşı baxın, intihar günahdır, belə bir şey eləməyin.